Herkese selamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere günün bült prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Qoç. Eğer kimse için darıxırsınızsa, her şeyin bir sebebi var, ideyalarınızı unutmayın. Onlardan birinden yararlanabilirsiniz. Bəzi ideyaları reallaşdıranda tələsməyin. Çətin məsələni çözmək gerektirsə, problemlerin həllinə yaradıcı yanaşın. Belə də işler daha uğurlu alına bilər, xırdalıqlara və təfərrüatlara fikir verin. İşlerin gidişatı bəzən detallardan asılı olur. Yaşamın ən müxtəlif sahələrində dəyişikliklərlə islahatlara kiçik addımlardan başlayın. Mənasız, zərurətsiz riskə getməyin, narahat olmayın. Kiçik məbləvdə gəlir, köhnə borcun qaytarılması istisna deyil, fərqli dəyərlər həyatınızda çox vacibdir, ancaq kiçik dəyərlərlə ilişib qaldığınız üçün vaxt itirə bilərsiniz. Bugün elə vəziyyətlər var ki, daxili problemlərinizə görə ləngiyir. Balansınızı qurmağa çalışın, sürprizlərə hazır olun. Çətin ki, bugün əvvəllər tərtib edilmiş plana sadiq qala biləsiniz. Siz improvizasiya etməli, nəsə icad etməli ola bilərsiniz və bunu mükəmməl şəkildə edə bilərsiniz. Böyük çətinliklər olmayacaq, başqalarını çaşdıran problemləri həll etməyin yolunu tapacaqsınız. Günün ikinci yarısı üçün mürəkkəb və yorucu işlər planlaşdırmayın. Fikirlərinizi toplamaq sizin üçün çətin olacaq, ona görə də bəzi bezdirici səhvlər və yanlış hesablamalar mümkündür. Ancaq bu vaxt istirahət üçün idealdır. Tez bir zamanda güc qazanacaq və müsbət şəkildə köklənəcəksiniz. Emosional fon stabildir. Hansısa iş plan üzrə getməzsə, təlaşa düşməyin. Sakit, təmkinli olun. Kəskin reaksiyanı soyuqqanlı davranışla əvəzləyin. Bədxahların sevinmələrinə imkan verməyin. Günün ikinci yarısında kommersiya və ticarətlə bağlı məsələlərdə irəliləyiş ola bilər. Daxili durumunuzu dəyərləndirin, son addımlarınızı təhlil edin. Axşam saatlarında ağır işlə, intensiv fiziki təmrinlərlə məşğul olmayın. Səhhətinizin qeydinə qalın. Vücudunuzda ağrılar hiss edə bilərsiniz. Hər vəziyyət sonda şans gətirir. Beləliklə, əgər hazırda işlər o qədər də yaxşı görünmürsə, tezliklə yaxşılaşacaq. Liderlik rollarında mükəmməlsiniz. Sizin idarə etmək qabiliyyətiniz güclüdür. Bədəninizi çox yükləməməyə çalışın. Bu, sahib olduğunuz ən böyük alətdir. Əgər istirahətin sizə lazım olduğunu düşünürsünüzsə, istirahət edin. Yaxşı və pis günlər qaçılmazdır. Ancaq unutmayın ki, pis bir gün dünyanın sonu deyil. Buğa. Evli buğalar partnyoru ilə adi bir gün keçirəcəklər. Veneranın yaydığı enerji ilə tənha buğa çox gözəl və ağıllı şir bürcünün varlığına aşiq olacaq. Mövqelərinizi möhkəmləndirmək, irəliləmək, yeni zirvələr fəth etmək üçün yaxşı zamandır. Ətrafınızdakı insanların dediklərini qulaq ardına vurmayın. Münasibətlər qarşılıqlı sayğı və hörmət əsasında olmalıdır. Yeni işlərə başlamaq üçün əlverişli zamandır. Həmin işlərin yorucu və usandırıcı olmamasına çalışın. Tək işləməyin. İlkin mərhələdə tərəfdaş və müttəfiqlərin yardımlarına xüsusi ehtiyac var, az sonra müstəqil fəaliyyət göstərə bilərsiniz. Münasibətlərinizdə tarazlıq tapmaq getdikcə çətinləşir. Fikirlərinizin qarşı tərəf tərəfindən qəbul edilməsi üçün mübarizə apara bilərsiniz. Bildiyiniz şeylərdə güzəştə getmək istəmədiyiniz üçün problemlər uçqun kimi böyüyəcək, sizi əlverişli bir gün gözləyir. Qətiyyətli davranmağa və boş yerə vaxt itirməməyə çalışın, çox şey əldə etmək şansınız var, səhər işgüzar danışıqlar, uzun müddətli əməkdaşlıqla bağlı məsələlərin müzakirəsi üçün mükəmməl zamandır. Siz təkcə müttəfiqlər deyil, həm də həqiqi dostlar qazana bilərsiniz. Böyük alışlar da daxil olmaqla alış-veriş edə bilərsiniz. Siz tələsməyəcəksiniz, sakitcə bir neçə variantı müqayisə edib düzgün seçim edəcəksiniz. Günün ikinci yarısında problemlərə və xoşa gəlməz situasiyaya normal yanaşın. Yaxınlarınızın düşünülməmiş hərəkətləri və kəskin iradlarına sərt reaksiya verməyin. Axşam saatlarını ailəvi istirahətə həsr edin. Uzun müddətli ödənişlərlə yanaşı, əlavə mənbədən gəlir istisna deyil. Mühüm saydığınız layihəni təkmilləşdirə bilərsiniz. Yaxınlarınızla təmaslarda sərinliyə səbəb olmayın. Sizə xoş münasibət bəsləyən insanın qəlbini qırmayın, ürəyinə dəyməyin. Yalnız özünüzü, öz maraqlarınızı və mənafilərinizi düşünməyin. Qəhvəyi geyinmək sizə uğurlar gətirəcək.
Bugün çok vacip e-poçt alabilirsiniz. Maliye kazancı gözlənilir. Eğer hələ də etməmişsinizsə, dəriyə qulluq etməyin vaxtıdır. Yaxşı bir nəmləndirici alın və hər gün biraz SPF istifadə etdiyinizə əmin olun. Əkizlər. Əkizlər sevgidə çox praktikdir. Bugün sevgi dedikləriniz deyil, etdiklərinizdir. İnformasiya texnologiyaları və kommunikasiyalarla məşğul olursunuzsa, uğurlu zamandır. Məsləhətlərə qulaq asın, sizə dəyər verən insanların önəmini bilin. Ətrafınızdakı insanlardan biriylə dil tapa bilərsiniz. Diqqətli olun, təhlil etməyə çalışdığınız məqamın təfərrüatlarını aydınlaşdırın, maraqlı, uğurlu və irəliləyiş vəd edən gündür. İşgüzar görüşlər və nüfuzlu insanlarla ünsiyyət üçün əlverişli zamandır. Kariyeranızın inkişafı, maaşınızın artırılması ilə bağlı məsələləri müzakirə edin. Yeni işe yalnız müstəqil çalışaraq onu başa vuracağınıza əmin olandan sonra başlayın. Əvvəllər tərəfinizdə olan insanların qayğıları artdığından onlar öz işlərini görməyə can atırlar, tələsməyin. İşgüzar nöqteyi nəzərdən günün başlanğıcı çətin ki, uğurlu olsun. Ciddi bir işe başlamazdan əvvəl planlarınızı düşünün, təcrübəsi sizin üçün faydalı olan insanlarla məsləhətləşin. Bəzi əkizlər nüfuzlu insanların dəstəyinə müraciət edə biləcəklər. Əlbəttə ki, bürcün bu cür nümayəndələrinin uğur qazanması daha asan olacaq. Günün ikinci yarısında maraqlı görüşlər istisna deyil. Yeni tanışlarınızda özünüzlə bağlı rəğbət hissi yaradın. Amma təriflərə inanmayın. Maliyyə məsələlərinin həlli və alış-veriş üçün əlverişli gündür. Bugün bəzi vəsvəsələrinizin mənfi təsirləri də biznes uğurunuzda sizi çətinləşdirir. Hər bir işin müəyyən bir sistemi var və tələsik münasibətiniz səbəbindən arzu olunmaz gecikmələrlə qarşılaşsanız, bu yalnız sizin günahınızdır. Mövqeyinizi aydın şəkildə izhar edin, rəqibləri üstələməyə çalışın. Yazışmalarda sözləri ehtiyatla seçin. Yaşam tonusunuzun səviyyəsini artırmaq üçün axşam saatlarına yaxın bir qədər istirahət edin. Bədən tərbiyəsini, idmanı unutmayın. Fəqət, özünüzü çox yormayın. Kimisə işə götürmək üçün uğurlu gündür. Qarşınıza gələn heç bir məlumatı qiymətləndirməyin, onun sizi hara aparacağını bilmirsiniz. Mübahisəli mövzular haqqında danışarkən çox məntiqlisiniz. Əgər keçmişdə ürəyinizlə bağlı problemlər olubsa, müayinə üçün həkimə müraciət edə bilərsiniz. Xərçəng. Evli xərçənglər gözəl və sakit bir gün keçirəcəklər. Ancaq Veneranın onlara göndərdiyi titrəmələri yalnız xərçənglər hiss edirlər. Bugün çoxlu flört olacaq. Vaxtınızdan rasional istifadə etmək üçün böyük problemləri kiçik çətinliklərə bölmək və onları mərhələlərlə həll etmək olar. Belə də ən mürəkkəb, məsuliyyətli işin öhdəsindən gələ bilərsiniz. Bir neçə çətin, ağır, mürəkkəb işin öhdəsindən gəlməli olacaqsınız. Yardım göstərən, kömək edən olmadığı üçün müstəqil çalışın. Müttəfiqlərlə tərəfdaşlar bugün sadəcə mənəvi dəstək verəcəklər. Planlaşdırılmamış xərclər əhəmiyyətli maliyyə itkiləri istisna deyil. Alış-verişdə çox pul xərcləməyin, bugün gündəlik həyatınıza uyğunlaşmalı olduğunuz çox iş var, birlikdə işlədiyiniz insanlarla ictimai həyatınızla bağlı bəzi fəaliyyətlər həyata keçirməlisiniz. Ətrafınızın tərtibatı sizin üslubunuz olmaya bilər, çətin işləri uzun müddət təxirə salmamaq daha yaxşıdır. Onlara nə qədər tez başlasanız, uğur qazanmaq bir o qədər asan olacaq. Bundan əlavə, səhər tez bir zamanda həyata keçirilə bilən gözəl ideyalar olacaq. Daha əvvəl ortaq dil tapmadığınız insanlarla ünsiyyət qurmaq asanlaşacaq. Ola bilsin ki, sizə yeni iş və ya sərfəli şərtlərlə əməkdaşlıq təklif olunsun. Ola bilər ki, bu zaman eyni anda bir neçə məsələnin öhdəsindən gəlməli olacaqsınız və bu, kifayət qədər yorucu olacaq. Amma axşam saatlarında gözəl istirahət etmək, sizin üçün əziz olan insanlarla xoş vaxt keçirmək imkanı yaranacaq. Yaxınlarınıza qayğı göstərmək istəyəndə həddi aşmayın. İstənilən münaqişə zamanı tezliklə barışmağa çalışın. Əks təqdirdə anlaşılmazlıq xoşa gəlməz qarşıdurmaya çevrilə bilər. Bəzi məqamlarda güzəştə meyilli olmaqda fayda var. Günün ikinci yarısında kollektiv fəaliyyətə üstünlük verin. Yaxınlarınızla münasibətlərin qədrini bilin. Emosional olmayın, tələsik qərarlar verməyin. Vəziyyətdən hali olmamış kimsəni tənqid etməyin. Axşam saatlarında normal istirahət etməyə çalışın. Uğurlara gəlincə gününüz yaxşı keçəcək. Ancaq bugün qumar oynamaq tövsiyə edilmir.
sizə uğurlar gətirəcək rəqəm 8-dir. Qız və ya oxatan bürcünün iş yoldaşından bəzi məsləhətlər götürüb diqqətlə dinləyə bilərsiniz, lakin onların dedikləri hər şeyə bir qədər şübhə ilə yanaşın. Maddi baxımdan müəyyən qədər əlavə gəlir əldə edəcəksiniz. Bugün çoxlu su için. Əgər bacarırsınızsa, fiziki cəhətdən daha aktiv olmağa çalışın. İşlər çətinləşəndə təslim olmayın. Şir. Son vaxtlar ortağınızın sizə və ya ehtiyaclarınıza əhəmiyyət vermədiyini hiss edirsiniz. Etiraf etmək istəməsən belə, səni aşağı qiymətləndirdiklərini hiss edirsən. Xəyal etdiyiniz yalnız bir şey var, o da tətilə getməkdir. İndi ucuz, lakin dəbli çimərlik paltarı almağın vaxtıdır. Gün problemlər və anlaşılmaz situasiyalar vəd edir. Hər şeyə rəhmən, əhvalınızı korlamayın, bədbinliyə qapılmayın. İşlərinizin nəticəsindən narazı qalmağınız, yaxın gələcəklə bağlı perspektivləri pis görməyiniz istisna deyil. Özünüzü itirməyin. Layihələrin bir qismində dəyişikliklər etmək, nüansları yeniləmək imkanları var, qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün xeyli səy göstərməli olacaqsınız. Yorulacaq, usanacaqsınız. İlk baxışdan istəyiniz irreal, məqsədiniz illüzor deyil. Amma ən kiçik müsbət nəticələrə nail olmaq vaxt və səylər tələb edir. Çoxdankı münaqişələr sərtləşir, mübahisələr qızışır. Az qala unudulan sözlər yada düşür və sizi ruhdan salır, yaxın dostlarınızın sizə dəstək verəcəyi yeni məsələlər gündəmə gələcək. Qəfil dəyişikliklərin sizə heç bir faydası yoxdur və siz həmişə olduğu kimi ehtiyatlı olduğunuzu sübut edəcəksiniz. Köhnə problemlərdən danışmaq imkanı var, bugün həyəcandan qaçmaq çətin ki, mümkün olsun. Amma faydalı və maraqlı işlər emosiyalarınızın öhdəsindən gəlməyə kömək edəcək. Şəxsi münasibətlərlə bağlı qərarlar verməyə tələsməmək daha yaxşıdır, xəyallara qapılıb səhv edə bilərsiniz. Ancaq iş və bizneslə əlaqəli hər işdə intuisiyanıza arxalana bilərsiniz. Səhər tək başına hərəkət etmək daha yaxşı olacaq. Müttəfiqlər və həmfikirlər tapmaq, əməkdaşlıq haqqında razılaşmaq üçün yaxşı vaxt olacaq. Bəzi şirlər çox şey öyrənəcəkləri qeyri-adi insanlarla qarşılaşacaqlar. Hisslərinizi və problemlərinizi yaxınlarınıza anlatmağa çalışsanız da bir nəticə hasil olmayacaq. Dəstək almaq əvəzinə heç bir əsası olmayan tənqidlər, iradlar eşidəcəksiniz. Özünüzü qoruyun, bədbinliyə qapılmayın. Axşam saatlarını şən keçirməyə çalışın. Günün ikinci yarısında ailə işləri və məişət qayğılarında kəskin dəyişikliklər ola bilər. Planlarınızın zəruri dəyişikliklərə ehtiyacı var, yeni şərtləri dəyərləndirin, situasiyanın məcrasını çözərək maraqlarınızı təmin edin. Axşam saatlarında gəzintiyə çıxmaq məsləhətdir. 7 və 77 rəqəmləri bugün şanslı nömrələriniz olacaq. Jupiter sizə yaxşı enerji göndərir. Maddi durumunuz yaxşı olsa da, hazırda işdə bir qədər çətinlik çəkirsiniz. Kifayət qədər yaxşı olduğunuzu və işinizin ələ olduğunu bilirsiniz. Özünüzü bu qədər alçaltmayın. Səhhətiniz yaxşıdır, amma özünə inamınız kifayət qədər aşağıdır. Bunun səbəbi vücudunuz haqqında çox yaxşı hiss etməməyinizdir. Keçmişdən gələn bir çox duyğu və problemlərlə qarşılaşırsınız. Bunun öhdəsindən tək başına gələ bilmirsinizsə, bir dostunuza zəng edin və ya bir terapevtlə görüş təyin edin. Qız. Hazırda münasibətlərinizin hazırki durumundan çox da razı deyilsiniz. Bu son ola bilər və hər ikiniz bunu bilirsiniz. Bəzən bir son yeni başlanğıcdır. Kiçik işlərə və rutin məsələlərə həddən artıq vaxt ayırmayın. Belə də önəmli məqamlardan biri nəzərdən qaça bilər. Əvvəlcə əsas problemlərin həllinə başlayın. Kiçik işlərin çözümünü isə sonraya saxlamaq olar. Maliyyə məsələlərinin həlli, hesabatların hazırlanması və sənədləşdirmə üçün əlverişli gün deyil. Olduqca sər vaxt, diqqətli olun. Fiziki iş görərkən hərəkətlərinizi avtomatizm səviyyəsinə çatdırın. Yaxınlarınızla dil tapmaq asan deyil, sistemi sevsəniz də bəzən qaydalarınızdan güzəştə getməli olursunuz. Bugün siz yaxın dostlarınızla ümumi iş platforması nümayiş etdirəcəksiniz, ətrafınızda sizə təsir edəcək insanları sınayacağınız gün, günün əvvəlində işlər plana uyğun getməyə bilər, lakin bu barədə çox narahat olmamalısınız. Müsbət tendensiyaların təsiri tezliklə artacaq, siz çoxlu yeni imkanlar görəcək və heç birini əldən verməməyə çalışacaqsınız. İşgüzar danışıqlarda daha diqqətli olmaq lazımdır.
Ne kadar cazibedar teklifler alsanız, onları bir o kadar dikkatle öğrenmelisiniz. Şəxsi münasibetler baxımından elverişli olacak. Bu vaxt həm də köhnə dostlarla ünsiyyət, həm də bu yaxınlarda tanış olduğunuz insanlarla görüşmək üçün əlverişlidir. Onlar sizə qarşı iddia və iradlarla çıxış edir, tələblərinin dərhal icra olunmasını istəyirlər. Münaqişəyə səbəbkar olmayın. Dedikləriniz məntiqli olsa da, sözlərinizə qulaq asan azdır. Günün ikinci yarısında yaxşı tanımadığınız insanlarla sirlərinizi bölüşməyin. Şəxsi münasibətləri heç bir səbəb olmadan təftiş etməyin. Hisləriniz barədə yalnız inandığınız insanlara danışın. Əks təqdirdə dedikodu və şaya obyektinə çevrilə bilərsiniz. Axşam saatlarında normal istirahət etməyə çalışın. Yupiter bugün sizə çoxlu şanslar göstərəcək, xüsusən sosial vəziyyətlərlə bağlı şanslı olacaqsınız. İşiniz haqqında çox xüsusi bir e-poçt alacaqsınız. Xərcləmə çılğınlığındasınızsa, bugün zərərlə üzləşməli olduğunuz gündür. Səhhətiniz həqiqətən əladır. Rahatlıq zonanızdan qaçmalısınız. Tərəzi. Subay bürclər bugün yeni romantik hisslərə düşə bilərlər. Çox uzaqlara səyahət etməyi xəyal edirsinizsə, bu mümkün olmaya bilər. Maliyyə imkanlarınızı ətrafınızla bölüşmək məcburiyyətində qalacağınız bir gündəsiniz. Dostluğu sevən biri kimi siz emosional incikliklərinizi unudaraq, sevdiyiniz hər şeyə qaçan bir təbiətiniz var, yeni bir fürsət yaranır. Dinc əhvala köklənin və başqalarına qarşı təmkin göstərin. Səhər hamı ilə ortaq dil tapmaq asan olmayacaq, ancaq əsəbləşməsəniz və xırda şeylərdən narahat olmasanız, tezliklə hər şey düzələcək. Ən ciddi məsələləri özünüz həll etsəniz daha yaxşı olar, burada kiminsə məsləhəti çətin ki, faydalı olsun. Çox məhsuldar olacaq. Bir çox çətin məsələlərin həlli üçün uyğundur. Məqsədləri və prioritetləri müəyyənləşdirər, diqqətinizi ən vacib işə yönəldə və istədiyiniz nəticəni tez əldə edə biləcəksiniz. Digər hava işarələrinin yanında özünüzü şanslı hiss edə bilərsiniz. Bu şans maddi və ya sosial şans ola bilər, dostların zarafatlarından inciməyin. Yaxınlarınızdan biri sizinlə xoş zarafat edəcək. Münasibətləri korlamayın, yumor hissinə malik insan olduğunuzu göstərin. Anlaşılmazlıq baş verə bilər. Fikir ayrılığı və ya ixtilaflar situasiyaya təsir edəcək. Ruhdan düşməyin. Əsla bədbinliyə qapılmayın, qətiyyətli, inadkar, iradəli olun. Uzun müddətdən bəri yolunuzu kəsən və irəliləyişinizə imkan verməyən maniyəni dəf edin, sədləri keçin. Gözlənilməz, amma çox maraqlı təklif ala bilərsiniz. Həmin təklifin müəllifi əməkdaşlıq etmək istədiyiniz insandır. Bir müddət düşünüb daşınandan sonra təklifi qəbul edin. Peşman olmayacaqsınız. Yaşam potensialının səviyyəsi aşağıdır. Özünüzü qoruyun. Kəsici və iti alətlərdə ehtiyatla davranın. Axşam saatlarında normal istirahət edin. Bir zamanlar dəstək verdiyiniz insan sizə yardım edəcək. Günün ikinci yarısında yaradıcılıq potensialınızdan istifadə edin. Ev işləri və məişət qayğıları sizi cəlb etməsə də, o işləri qulaq ardına vurmayın. Əks təqdirdə ailə üzvlərinin sərt tənqidi və narazılığı ilə qarşılaşa bilərsiniz. Ulduzlar sizin xeyrinizədir, bugün etdiyiniz hər şey kariyeranıza çox müsbət təsir göstərə bilər. Qaraciyər problemləri ilə bağlı əlamətləriniz var. Bugün bir az daha diqqətli olmalısınız. Mümkünsə C vitamini ilə zəngin qidalar yeməyə çalışın. Emosional olaraq çox şeyin baş verdiyini hiss edə bilərsiniz. Əqrəb. Tənha əqrəb şir kimi sabit ekstrovert əlamətlərin yanında özünü yaxşı hiss edir. Evli əqrəblər partnyoru ilə vaxt keçirərkən özlərini əla hiss edəcəklər. Şanslı nömrəniz 78 və 6 olacaq. Uğurlu rənginiz yaşıldır. Qumar oynamaq üçün yaxşı gün ola bilər. Üçüncü şəxs barədə söhbətə sizi də cəlb etmək istəyirlərsə, belə müzakirədən uzaq durun. İşlərin öhdəsindən tək başına gələ bilərsiniz. Anlayacaqsınız ki, ən çətin problemləri çözmək iqtidarındasınız. Diqqət tələb edən işlərlə maraqlanın. Mühüm olmayan, mənasız işlərə başlamayın. Belə taktika sizə zərər verə bilər. Həllini tələb edən problemin çözülməsinə başlayın, fikirlərinizi həyata keçirmək üçün tələsməkdən qorxmursunuz. Bugün heç bir maniyə sizi qorxutmayacaq və yalnız xüsusi hisslərinizin rəhbər tutulacağı bir gün olacaq.
Fərqli və orijinal ideyalara açıqsınız, bütün yeni işlər səhər görülməlidir. Bu saatlarda nə etmək lazım olduğunu daha sürətli anlayacaqsınız və ilk uğurları əldə edəcəksiniz. Köhnə dostlar kömək etməyə hazırdırlar. Onlara güvənə bilərsiniz, amma bu yaxınlarda ilk tanış olduğunuz insanlarla ehtiyatlı olmalısınız. Belə insanlar bilmədən sizi yoldan çıxara və çaşdıra bilər. Günün ikinci yarısında bəzi ailə məsələləri, ev işləri ön plana çıxacaq. Ola bilər ki, bəzi planlaşdırılmamış xərclər tələb olunsun. Ancaq çətin ki, böyük məbləğlərdən söhbət getsin. Dostlar, yaxınlar və qohumlardan yaxşı məsləhətlər alacaqsınız. Yaxşı heç nə gözləmədiyiniz insan sizi təəccübləndirəcək. Səhhətinizin qeydinə qalın. Axşam saatlarında aktiv istirahətə üstünlük verin. Günün ikinci yarısında müsbət təmayüllərin təsiri artacaq. Axşam saatlarına yaxın yorğunluq və bihallıq hissləri yarana bilər. İstirahət edin, əylənin. Yaxşı kitab da oxumaq olar. Mars yaxşı enerji göndərdiyindən bacardığınız qədər pula qənaət etmək və ya ağıllı bir şeyə investisiya etmək üçün əlinizdən gələni etməlisiniz. Hazırda diqqətinizi daha sağlam olmağa yönəltməlisiniz. Xüsusən də daim stres keçirirsinizsə və yuxusunuzsa diqqətli olun. Nə olursa olsun, səbirli və sakit olun. Nəfəs alma məşqləri gərgin vəziyyətlərdə sizə həqiqətən kömək edə bilər. Ox atan. Münasibətdə olan ox atan çox güman ki, onu pozmağı düşünür, xüsusən də uzun məsafəli bir əlaqədirsə ayrılıq olacaq, günün ilk yarısında aparılan danışıqlar və müzakirələr pis alınmayacaq. Mövqeyinizin səbatlı və dürüst olduğuna qarşı tərəfi inandırın. Asanlıqla geri çəkilməyin. Amma bununla belə sərt və kobud olmayın, qısa müddətli, amma sizin üçün çox əhəmiyyətli işə və ya layihəyə başlamaq üçün əlverişli zamandır. Qısa zamanda kiçik də olsa nəticə əldə etməyə çalışın. Uzun müddətli planların reallaşdırılmasını düşünürsünüzsə, etibarlı yardımçılar və nüfuzlu hami olmadan işə başlamayın, karyeranızı gücləndirməyi hədəfləyərək seçimlər arasında yanlışsınız. Öz üslubunuzu bilərəkdən və istəyərək necə qoruyacağınızı bilirsiniz. Duyğularınızda artan axtarışlar sizi qani edə bilməz. Zövqləriniz ön plana çıxacaq, günün əvvəlində xüsusilə ciddi işlərə başlamayın, çünki diqqətinizi cəmləmək çətin olacaq. Unutmaq və ya gözdən qaçırmaq riski var və yeni işlərin öhdəsindən tez gəlmək mümkün olmayacaq. Ancaq bu dövr əvvəllər başlanmış işləri başa çatdırmaq üçün çox əlverişlidir. Sizi sevindirən xəbərlərlə yanaşı, xoş sürprizlər də vəd edir. Bu zaman köhnə tanışlarla gözlənilməz görüşlər mümkündür. Köhnə əlaqələri bərpa etmək, mübahisə etdiyiniz şəxslərlə barışmaq fürsəti yaranacaq. Ünsiyyət üçün çətin gündür. Yaxınlarınızdan gözlədiyiniz dəstəyi almayacaqsınız. Ağır fiziki iş məsləhət deyil. Avantura və ya riskə qapılmayın. Məqsədə çatmağın yolları arasında hamısı yaxşı deyil. Təbii ki, özünüzü düşünməklə yanaşı, yaxın ətrafınızdakı insanların da maraqlarını nəzərə almalı olacaqsınız. Günün ikinci yarısında vədləri yada salın. Kiməsə nəyisə söz veribsinizsə edin. Öhdəlikləri yerinə yetirin. Yaxınlarınızla ünsiyyətlə kifayətlənməyin. İşləri başa vurmaq üçün yeni tərəfdaşa, müttəfiqə ehtiyacınız var. Tənha ox atan özünü balıqların ətrafında yaxşı hiss edə bilər. Mümkünsə, sakit bir yerə səyahət edin. Çayın axınını və ya quşların nəğməsini eşitməyə ehtiyacınız yer. Sənə göndərilən şansı hiss edirsən. 44 və 111 kimi bəzi rəqəmlər bugün şans gətirə bilər. Məsuliyyətlər üzərində mübarizənin baş vermə ehtimalı yüksəkdir. Hətta müdirinizin də bu işə qarışması mümkün ola bilər. Oğlaq. Evli və ya münasibətdə olan oğlaqlar bugün partnyorunuzu təəccübləndirəcək və hər ikinizin də həzz alacağını bildiyiniz bir şey etməlisiniz. Günün ilk yarısından etibarən hadisələrin məcrasında ciddi dəyişikliklər olacaq. Proseslərə süni təkan verməyin, düşünülməmiş addımlar atmayın. Gündəlik, rutin qayğıların həllini ertələməyin. Yeni layihənin reallaşmasını isə daha münasib vaxtadək təxirə salın, bugün risk etməyə dəyməz. Eksperimentləri təxirə salın, sınanmış metodlardan istifadə edin. Bugün sayı artacaq təfribatlara uymayın. Bədxahlarınızla düşmənləriniz sizi aldatmağa, etibarınızdan sui-istifadə etməyə çalışırlar. Belələrinin şirin dillərinin felinə düşməyin.
Həqiqəti yalandan ayırmağı bacarın, partnyorunuzla münasibətləriniz romantik tərəfinizi üzə çıxararaq canlanacaq. Bugün sizi canlı və şən saatlar gözləyir. Emosional intuisiyanızda artım var, bəziləriniz yollarla bağlı planlar quracaqsınız, asan olmasa da maraqlı işlərlə dolu və məhsuldar gün sizi gözləyir. Nəyə diqqət yetirmək lazım olduğu dərhal bəlli olmayacaq, mövcud vəziyyət haqqında düşünmək bir qədər vaxt aparacaq. Köhnə dostlardan yaxşı məsləhətlər alacaqsınız. Bu tövsiyələrə qulaq asın və həyatınızı nəzərə çarpacaq dərəcədə asanlaşdıracaqsınız. Zamanla müsbət tendensiyaların təsiri artacaq, günün ikinci yarısı birincidən daha sakit keçəcək. Şəxsi münasibətlərdə dəyişikliklər vəd edilir. Mübahisələrə son qoymaq mümkün olacaq, yaxınlarınızı daha yaxşı anlamağa başlayacaqsınız. Müstəqil fəaliyyət və uzun müddətli planların hazırlanması üçün əlverişlidir. Axşam saatlarını yaxınlarınızla birlikdə keçirin, tək qalmayın. Bilik və bacarıqlarınızı nümayişkaranə şəkildə göstərməyin. Dostlarla münasibətlərə yenidən baxmaq, bəzi nüansları təhlil etmək olar. Maraqlandığınız insanla kommunikasiyaları yeniləyin. Orijinal və yaradıcı tərəfinizi göstərin. Subay oğlaqlar su bürcü ilə flört etməkdən həzz alacaqlar. Xarici ölkədə olsanız, heç kimə qarşı kobud davranmayın. Taksiyə minərkən diqqətli olun. Yupiter bugün sizə qəribə bir enerji göndərir. Bugün bəxtiniz gətirməyəcək. Əgər işsizsinizsə, bugün iş ərizələrini təqdim etmək və iş müsahibələrinə getmək üçün ən yaxşı gün olacaq. Özünüzü dünənkindən daha sabit və ardıcıl hiss edəcəksiniz. İş sizi axtarır. Dolça. Sevdiyiniz insana arzu və istəklərinizi bildirin. Onları gizlətmək incikliklə nəticələnəcək, münaqişə və mübahisələri həll edə bilərsiniz. Dartışmalar uzun, çək-çevirli olsa belə çıxış yolunu arayın. Başqasının fikirlərinə sayğı ilə yanaşın. Maraqların qarşılıqlı təminatı üçün gərəkli addımları atın, səhər saatlarından etibarən aktiv işləməyə başlayın. Diqqətinizi ikinci dərəcəli işlərə yayınmasın. Yeni məlumat planlara dəyişiklikləri qaçılmaz edir. Maliyyə məsələlərində sayıq olun. Alış-veriş və əyləncə zamanı deyil, bugün maliyyə təminatı axtarırsınız. Dəyişikliklərdən təsirlənməyərək daha qətiyyətli davranmalısınız. Bəzi gecikmələr sizə mənfi təsir göstərə bilər. İşinizdə uğur qazanırsınız. Bol su içməlisiniz, tələsməyə dəyər. Boş yerə vaxt itirməsəniz, bugün çox faydalı işlərlə məşğul olacaqsınız. Uzaqdan xoş xəbərlər, maraqlı iş təklifləri mümkündür. İşgüzar danışıqlar günün ortasına planlaşdırılmalıdır, bu zaman başqaları sizi xüsusilə diqqətlə dinləyəcəklər. Axşam adi işlərdən qaçmağa və təxəyyülünüzə sərbəstlik verməyə imkan verən istənilən fəaliyyət üçün münasibdir. Köhnə hobbinizi xatırlaya və ya yenisini əldə edə bilərsiniz, hər bir halda çoxlu xoş təəssüratlar alacaqsınız. Xarici dil öyrənmək və ya peşə bacarıqlarını artırmaq üçün əlverişli zamandır. Ailədə münaqişəyə, emosional qarşıdurmaya imkan verməyin. Münasibətlər sınaqdan keçir. Yol verdiyiniz səhvləri təhlil edin, onları təkrarlamamağa can atın. Günün ikinci yarısında gəlir əldə etməyiniz istisna deyil. Borcun qaytarılması, mükafat alınması ola bilər. Sevdiyiniz insanla qarşılıqlı anlaşmaya nail olmaq istəyirsinizsə, zəhmət çəkməlisiniz. Prosesə üçüncü tərəfi cəlb etməyin. Axşam saatlarında normal istirahət etməyə çalışın. Bugün istirahət edin və bədəninizi cavanlaşdırın. Gələn həftə yolunuza nə gəlirsə gəlsin, hazır olacaqsınız. İnsanlarla aranıza divar tikməyin. Bilin ki, insanları kifayət qədər uzaqlaşdırsanız, siz istəməsəniz belə, onlar sonda gedəcəklər. Balıq. Tənha balıqlar, yaxşı enerji saçan Venera ilə çox həyəcanlı bir gün keçirəcəksiniz. Uşaqları olan evli balıqlar övladları ilə mübahisə edə bilər. Günün ilk yarısından intensiv işləməyə çalışın. Məhsuldarlıq uğur vəd edir. Bəzi problemləri həll etmək asan olmasa da, situasiya sizin fəaliyyətinizə mənfi təsir etməməlidir. Üstəlik, çətinliklərin dəf olunması üçün orijinal metodlardan yararlana bilərsiniz. Gözlədiyiniz məsələlərin sizə mənfi təsir etməsinə imkan vermədiyiniz müddətcə hər şeyi bir anda yerinə yetirəcəksiniz. Qısa müddətdə işlərin sizin xeyrinizə çevriləcəyi şübhəsizdir.
Dostlarınıza zəng etmək fürsətindən istifadə edin, gün maraqlı, ruhlandırıcı hadisələrlə dolu olacaq. Yeni bir işə başlamaq üçün uyğun gəlir. Köhnə tanışlar işlərin öhdəsindən gəlməkdə sizə kömək etməkdən məmnun olacaqlar. Köhnə işgüzar əlaqələri gücləndirmək və yeni əlaqələr əldə etmək imkanı yaranacaq. Romantik davamı olacaq tanışlıqlar istisna edilmir. Maliyyə sahəsində böyük işlər görəcəksiniz. Qazanclı sövdələşmələr başlamaq şansınız olacaq. Böyük alışlar üçün xüsusilə əlverişli olacaq. Bu zaman bütün ailə üzvlərinin istifadə edəcəyi əşyalar ala bilərsiniz. Günün ikinci yarısında kommunikativ imkanlarınıza güvənin. Olaylara reaksiyanız sürətli olmalıdır. Bütün diqqəti işə yönəltsəniz, ciddi uğurlara nail ola bilərsiniz. Ən çətin problemlərin öhdəsindən gələcəksiniz. Yardım və dəstəyə ehtiyacınız yoxdur. Yaxşı məsləhətlərlə ideyalar isə əksinə gərəkdir. Yaxın ətrafınızdakı insanların sözlərinə qulaq asın. Gəlirlər istisna deyil. Sevdiyiniz insanla münasibətlərinizdə çətinliklər yarana bilər. Sizə elə gəlir ki, həmin adam sanki qəsdən səbrinizi yoxlayır, sizi təbdən çıxarmağa çalışır. Fəqət baş verənlərə təmkinli və soyuqqanlı yanaşsanız, yaşananların ciddi nəsnələr olmadığını anlayacaqsınız. Axşam saatlarında səhhətinizdə problemlər yarana bilər. Özünüzü qoruyun. Axşam saatlarında səhhətinizin qeydinə qalın. Müalicəyə başlamaq olar. Aktivliyi bir qədər azaldın. Dəyər verdiyiniz insanları dinləyin. Sevdiyiniz insanı sevindirin. Yupiterin xoşbəxt vibrasiyaları getdiyiniz yerdə sizi izləyir. Şanslı nömrələriniz 9, 88, 74 və 29-udur. Maddi cəhətdən yaxşı vəziyyətdəsiniz. Bugün fiziki sağlamlığınız yaxşıdır. Depressiya və ya narahatlıqla bağlı probleminiz varsa və bunun daha da pisləşdiyini hiss edirsinizsə, terapevtinizi çağırmaqdan çəkinməyin. Bugün bir az daha sosial olmaq üçün yaxşı gündür. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.